Gürcüstanda Azərbaycanlıların sıx yaşadığı Marnelo rayonunda Azərbaycanlı yeniyetmə faciəvi şəkildə ölüb. Doğru Xəbər Azərbaycan Gürcü mediasına istinadən xəbər verir ki, Quşçu kənd sakini 13 yaşlı Emir Məmmədovun meyidi yaşadığı evdə tapılıb. Hadisə ilə bağlı Gürcüstan hüquq mühafizə orqanları tərəfindən araşdırma işlərinə başlanılıb. Bakıda restoranda oğurluq hadisəsi baş verib. Paytaxtın Nərimanov rayonunda zərər çəkən şəxs polisə müraciət edərək gödəkçəsinin cibindən $5000 nəqd pulun naməlum şəraitdə oğurlandığını bildirib. Polis əməkdaşlarının keçirdiyi tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş 35 yaşlı Süleymanov müəyyən edilərək saxlanılıb. Araşdırmalar zamanı onun digər restoranda da paltar dolabına asılmış gödəkçənin cibindən pul vəsaitini taladığı məlum olub. Faktla bağlı araşdırmalar davam etdirilir. Lənkəran rayonunda qazi vəfat edib. Şilavar kənd sakini 45 yaşlı Vüqar Quliyev insult keçirərək qəfil dünyasını dəyişib. 44 günlük vətən müharibəsinin iştirakçısı olan Vüqar Quliyev en saylı hərbi hissədə gizir vəzifəsində xidmət edib. O döyüş əməliyyatlarında fəal iştirak edib və aldığı xəsarətlərə görə qazi statusu alıb. Gəncə sakini ağacından yıxılaraq ölüb. Hadisə şəhərin Gülüstan qəsəbəsi Akta 6 ünvanında baş verib. Belə ki, 62 yaşlı Bəhram Aslanov tut ağacından yıxılıb və hadisə yerində həyatını itirib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma başlanılıb. Hava limanlarının, aeroportların idarə edilməsi qaydası təsdiq edilib. Bununla bağlı Prezident İlham Əliyev müvafiq fərman imzalayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, fərmana əsasən Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməlidir.